Bir vaxtlar adı dillər əzbəri olan Hacı Qabul gölü ciddi problemlərlə qarşılaşıb. Belə ki, göl quruduğundan burada artıq flora və fauna məhv olub. Amma vəziyyət heç də ümitsiz deyil. Çünki gölün suyla qidalanması bərpa olunarsa, Hacı Qabul gölünü əvvəlki görkəminə qaytarmaq mümkündür. Bura Hacı Qabul gölüdür. Əgər indiki vəziyyətində buna göl demək mümkünsə, vaxtı ilə öz təbii mənzərəsi və füsunkar gözəlliyi ilə hər kəsi heyran edən və ölkəmizdə ən iri göllərdən biri olan Hacı Qabul gölü demək olar ki, indi ən ağır çətin günlərini yaşayır. Su ilə qidalanmaması ucbatından göl demək olar ki, tamamilə quruyub və onun torpağı şoranlaşıb, cadarlaşıb. Artıq 30 ildir ki, Hacı Qabul gölündə bu cür vəziyyət müşahidə olunur. Halbuki bir vaxtlar bu göl balığı, flora faunası ilə məşhur olan göllərdən biri idi. Vaxtı ilə gözəl olub, bütün, bəlkə də mən deyərdim ki, rayonlarımızda birinci, ikinci yer olub, o cəmaat gəlib orada qidalanıb, quş ovuna gəliblər. Hətta orada bizim balıqlarımız da çox olub, cəmaat bu balıqdan da qidalanıb. Göl ötən əsrin 60-cı illərinə də təbii yolla qidalanıb, lakin o zamanlar inşa edilən yeni yollar, müxtəlif tikintilər səbəbindən Kür çayından təbii yolla qidalanması dayanıb və gölün su ilə təminatı mexaniki üsulla həyata keçirilib. Kür çayından çəkilən 6 kilometrlik kanaldan nasos vasitəsilə gölə su vurulub. Lakin uzun illərdir ki, həmin nasos işləmədiyindən göl qurmaq təhlükəsi ilə üz-üzə qalıb. Böyük Vətən müharibəsində, aclıq dövründə Hacı Qabul cəmaatı ətraf yerlər bu gölün balığından dolanıblar. Bu balıqlar yetişdirilib Xəzər dənizinə buraxılırdı. Burada çoxlu insanlar da işləyirdi Vətəqədə. Və bu da əhaliyə böyük təsərrüfat əhəmiyyətinə xeyir verirdi, cəmaat bundan dolanırdı. 8,4 kvadrat kilometr ərazisi olan Hacı Qabul gölünə hər il 20 minə yaxın müxtəlif növ quşlar qışlamağa gəlməklə burada gözəl mənzərə yaradırdı. Qırmızı kitaba düşən çəhrayı flamingolar, qırmızı döş qaz, göy dimdik, kiçik qarabatdaq və s. nadir quşlar vardı ki, indi bunlar tamamilə yoxa çıxıb. Müxtəlif illərdə Hacı Qabul gölünün bərpası üçün müvafiq qurumlar tərəfindən bir neçə dəfə müzakirələr aparılıb, layihələr təklif olunub. Göldə yenidən sululuğun artırılması ilə bağlı Ekologiya və Təbii Səhvətlər Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin su ehtiyatlarının idarə edilməsi şöbəsindən İTV xəbərə verilən məlumatda Kürdən Hacı Qabul gölünə su vurulması istiqamətində müzakirələrin aparıldığını və yaxın gələcəkdə bunun mümkün ola biləcəyi bildirilib. Sərxan Kemallı, Təyyar Nəsirli, Samir Qubadov, İTV xəbər, Hacı Qabul.